Yaqubun məktubu 2-ci fəsil Qardaşlarım. İzzətli Rəbbimiz İsa Məsihə iman edənlər olaraq insanlar arasında tərəf keçlik etməyin. Məsələn, toplandığınız yerə qızıl üzüklü, gözəl geyinmiş bir adamla eyni vaxtda kasıb, nimdaş paltarlı adam da gələrsə Gözəl geyinmiş adama diqqət yetirib, buyurum, bura da əyləşin. Kasıba da sən orada dur və yaxud yerdə otur deyərsinizsə. Öz aranızda ayrı seçkilik edib pis fikirli hakimlər kimi davranmırsınızmı? Ey sevimli qardaşlarım, dinləyin. Allah bu dünyada kasıbları imanda zənginləşmək və onu sevənlərə vəd etdiyi padşahlığın varisi olmaq üçün seçməldimi. Siz isə kasıbı hörmətdən saldınız. Məgər sizi sıxışdıran varlıqlar deyilmi? Sizi məhkəmələrə çəkən onlar deyilmi? Sizin məxsus olduğunuz şəxsin şərəfli adına küfr edən onlar deyilmi? Əgər siz qonşunu özün kimi sevə deyən müqəddəs yazıya görə padşahınız Allahın qanununa həqiqətən əməl edirsinizsə, yaxşı edirsiniz. Amma əgər insanlar arasında tərəfkeşlik edirsinizsə, günah etmiş olursunuz və qanuna əsasən onu pozanlar kimi məhkum olunursunuz. Çünki kim qanunun hamısına riayət edərək birində büdrüyərsə, o bütün qanununa qarşı təhsirkar olur. Çünki zina etmə deyən qətil etmə də demişdir. Əgər zina etməyib qətil edirsənsə, sən qanunu pozmuş olursan. Azadlıq qanunu ilə məhkəmə olunacaq adamlar kimi danışın və bu cür davranın. Çünki mərhəmət göstərməyən mərhəmsiz məhkəmə olunur. Mərhəmət məhkəməyə qalib gəlir qardaşlarım. Əgər bir kimsə yaxşı əməlləri olmadığı halda imanının olduğunu bildirirsə, bunun xeyri nədir? Belə iman onu xilas edə bilərmi? Əgər qardaş-bacılardan birinin paltarı və gündəlik yeməyi yoxdursa və sizdən biri ona arxayın get, isin və qarnını doyudur deyib, onların yaşayışı üçün lazım olanları vermirsə Nə faydası var? İman da elədir. Əgər yaxşı əməlləri yoxdursa, özü-özlüyündə ölüdür. Lakin kimsə belə deyə bilər: "Sənin imanın var, mənim də əməllərim. Sən imanını mənə əməlsiz göstər. Mən də sənə imanımı əməllərimlə göstərəcəyəm." Sən Allahın bir olduğuna inanırsansan, yaxşı eləyirsən. Cinlər də buna inanır və əsrlər. Ey ağlсыз adam, əməlsiz imanın puç olduğuna sübut istəyirsənmi? Atamız İbrahim öz oğlu İshaqı qurbanğahta Allaha təqdim edəndə əməllərlə salih sayılmadımı? Görürsən, iman onun əməlləri ilə birgə fəaliyyətdə idi və iman əməllərlə tamamlanmışdır. Beləliklə İbrahim Allah'a iman etdi və bu ona salihlik sayıldı deyən müqəddəs yazı belə yerinə yetdi və İbrahim Allahın dostu adlandırıldı. Görürsünüz ki insan yalnız imanla deyil, əməlləri ilə də salih sayılır. Eyni tərzdə məgər Faişə Rahav belə qasidləri qəbul edib başqa yolla geri göndərərək öz əməlləri ilə Saleh sayılmadımı? Çünki ruhsuz bədən ölü olduğu kimi, əməlsiz iman da ölüdür. Amin.